Selam. Bu videoda istifade ettiğim bütün dekoratif kozmetika ve gündelik istifade ettiğim aksesuarlar göstermek istiyorum. Hamısı bu çantanın içerisindeydi. Burada saklıyorum. Düzdü. Narahattı diye sadece şimdi bağlamışım ama narahat olmasın diye her zaman açık saklıyorum. Bu kozmetik çantanı ne zaman almışam desem, üniversite vaxtlarımdan deyə bilərəm ki, qalıb. 17-yi bəlkə də var və o zamandan bu yana heç nə xarab olmuyor. Biraz buradan sapları çıxdıqca mən kəsirəm. Burada istifadə etdiyim bütün aksesuarlarım da gündəlik. Hər biri bu çantanın içərisindədir. Elə də çox deyil, elə də az deyil. Mən bu son illərdə bir xeyli azalda bilmişəm. Lazım olmayanları istifadə etmirəm. Amma belə bir şey yoxdur ki, deyim, çox xoşum gəlirdi və kənara qoydum, artıq istifadə etmirəm. Burada mənim həqiqətən də illərdir istifadə etdiklərim var və bir çoxu da hədiyyədir. Qolbaqlarım və burada da var. Daha çox qızıl rəngi üstünlük verirəm, amma gümüşdən də istifadə edirəm. Gümüşü də sevirəm. Burada hicab üçün olan sancaq və saç rezini. Burada üzüklərimdir. Burada da 2 dənə üzüyüm var. Bu 2 üzük mənim nənələrimdən yadigardır. Bunları düzdür, elə də gündəlik istifadə etmirəm. Amma hər zaman buradadılar, yəni açanda mütləq onları görmək istəyərəm. Keçən videoda da göstərmişdim. Mənim pişiyimdən yadigardır. Bu arada bu pişiyim artıq 2 ildir ki yoxdur. Hal-hazırda ki bizim kukimiz deyil yəni. Bunlar kəmər kimi istifadə olunur. Kəmər istifadə etmədən bu sancaq hissələrindən şalvara və yaxud dona, ətəyə bağlanaraq. Burada sırğalarımdır. 3 ədəd. Və bir boyun bağı daha. Bu şəkildə uzundur, sadəcə buradan belə dartmaq olur. Aksesuarlarım bu qədər. Burada bir dənə saatim, 2 dənə saatim var. Biri budur, biri də budur. Bu şəkildə qara, incə, mat. Saç aksesuarlarımdan bunlar hər zaman burada qalır. Çünki qulaqcığım hər zaman yanındadır deyə bunları da üzərinə bu şəkildə bağlamışam. Taxmışam ki, rahat olsun. Bu ikisi, bu və bu. Digər saç üçün istifadə etdiyim aksesuarlarım, sancaqlarım hamısı buradadır. Bu saç rezinləri. Əslində, bu da saç rezinidir. Amma mən bunu aldığım ilk gündən istifadə edə bilmədim. Çünki hissəsi çox ağrıdırdı. Həm saçımı yolurdu, həm də ona görə bunu yalnız qolbaq kimi istifadə edirəm. Amma təbii ki, qış aylarında, yayda isti olur. Burada hicab üçün olan bu plasterlarımdır. Yapışqanı çıxanda, yəni kağız hissəsi çıxanda şəffaf olur və üzərindən digər hicabı bağlamaq olar. Mən daha çox hicabları, bonaların üzərinə hicab geyinəndə bu şəkildə sadəcə hicabı üzərindən atıram. Sancaq və s. istifadə etmədən çox rahat istifadə etmək olur. Yəni, qopmur. Küləkdə belə sınamışam. Çıxmır. 3 hissədən istifadə edirəm. Yan tərəflərdən və yuxarı hissədən. Bu şəkildə bonanın üzərinə. Sadəcə mən belə bonələrdən istifadə etmirəm. Belə bonələrdə bağlayıram hicabı. Boyunlu bonələrdə bu şəkildə istifadə edirəm. Və burada isə sancaqlarım, saç rezinləri. Bu saatım üçün olan əlavə, bu saatım üçün olan əlavə case deyim, bilmirəm. Bunlar itməsinlər deyəm, mənə rahat olsun deyəm. Bu şəkildə bağlamışam. Bu hicab üçün olan sancaqlardır. Və bir dənə də maqnit, hamısı maqnitin üzərinə yapışıb. Bunlardan, bu qaralardan mən azalmışdım, elə də çox deyildi. Sadəcə sifariş etdiyim şal mağazası hər zaman hədiyə olaraq bir dənə, 2 dənə ədəd göndərir deyə. Ona görə bu qədər çoxdur. Bir sancaq daha və 2 dənə hicabın kənarına keçirirəm. Sancaqlardır. Burada isə sancaqlarımı əlavə etmişəm. Burada heç nə itmir, heç nə düşmür. İstifadə etdikdən dərhal sonra da bura qoyuram. Hələ ki, heç birini itirməmişəm. Hələ ki. İstifadə etdiyim 2 sprey var. Biri budur. Keçən videoların birində göstərmişdim.
Biri isə budur. Amma bu qabı çox böyük idi. Artıq bitmək üzrə idi deyə mən öz qabıma doldurdum. Bunun bu spreyin şəklini mən qoyacam burada kənarda. Bilirsiniz hansı spreydir? Zərli spreydir, amma zəri çox incədir, yəni belə gözə batımlı zər deyil. Və bir ətir var. Onu da çox nadir hallarda istifadə edirəm. Və qaldı dekorativ kosmetika. Kosmetikanın içində saxlayıram. Ümumi olaraq, yəni hər biri bunun içərisindədir. Belə mənə çox rahat olur. Çünki əgər baxım məhsullarının videoma da baxmışsınızsa, orada da bundan biraz böyük qırmızı bir çantadır. İki çanta ilə mənə çox rahat olur. Yəni iki çanta yanaşı qalır. Harasa gedəndə də əgər hər bir şeyi götürürəmsə, bunların ikisini sadəcə o çanta ilə bunu götürürəm və hədsiz çox rahat olur. İndiyənə qədər bütün bu məhsullarımı azaltmağı, bu şəkildə az məhsulla həqiqətən də mənə yetərli olmağı məni çox sevindirir. Özümü çox-çox rahat hiss elətdirir. İstifadə etdikcə də görürəm ki, həqiqətən də mənə uyğun məhz bu sayda olan məhsullardır və bu seçdiyim məhsullardır. Dekorativ kosmetikam. Burada konsilerim üçün istifadə etdiyim sponj və dodaq qələmi üçün istifadə etdiyim. Mən daha əvvəl istifadə etdiyim konsiler Elf firmasından idi. Amma artıq Elf firması iHerb şirkəti ilə əməkdaşlıq etmir deyə sifariş etmirəm. Bunu Rossmann-dan aldım və bunun digər məhsullarından da istifadə edirəm. Əgər sizin gözünüzə tünd gəldisə, yəni özüm seçəndə baxırdım, tam mənim dərimə uyğundur. Elə də ağ deyiləm çünki bilirsiniz. Qaş üçün fixator eyni firmadan. Elf firmasından hələ də istifadə etdiyim, yəni bitməyən məhsullarım var. Göz üçün kirşan. Bu toz şəklində olandı. Bu isə krem şəklində olandı. Krem şəklində olandan daha çox istifadə edirəm, yəni gündəlik. Toz şəklində olandan çox nadir hallarda istifadə edirəm. Bunu da yeni başladım istifadə etməyə. Məndə başqası var idi, o bitdi. Daha çox istifadə etdiyim rənglər, bu iki, əslində hamısını istifadə edirəm. Amma ən çox istifadə etdiyim budur, yeni açmışam deyə birinci bununla başlamışam. Bundan əvvəl istifadə etdiyimi yeni bitirdim. Amma onu saxlamışam çünki qablaşdırması görürsünüz, fərqlidir. Bu güzgülüydü. Və bu güzgülü olan mənə çox rahat idi. Sırf güzgüsünə görə saxlamışam. Həm böyükdü güzgüsü, həm nazikdir. Çantaya da qoysam, evdə də istifadə etsəm çox rahatdır. Və təəssüf ki, Elf bu şəkildə başladı istehsal etməyə. Çünki tək fərq güzgü bunu aldıqda yenə də belə fikirləşən insanlar var. Çünki güzgü ilə çox rahat idi. Amma eyni rənglər, tək fərq güzgü və bu da mənim üçün çox böyük mənfidir. Elfin bu arada burada da birazca zər var. Bunu həm yanağa, həm də gözüm üçün istifadə edirəm. Bir ədəd fırçam var. Bu da bunun üçündür. Darağım. Bunu çantama qoyuram. Gündəlik istifadə etdiyim darağım çünki başqadır. Bu çantamda olan güzgümdür. Hər zaman yanımda olan pudram. Bu arada bunu mən özüm almışam. Bu yox idi. Yəni sponjsuz idi. Mən aldım, əlavə qoymuşam. Göz üçün eyeliner. Tünd qəhvəyi rəngdədir. Essence firmasından. Bəzən istifadə edirəm. Bitsə bilmirəm, alaram ya yox. Çünki son zamanlar elə də çox istifadə etmirəm. Sadəcə maskara ilə kifayətlənirəm. Maskara və bununla. Maskaram NYX firması. Dodaq üçün istifadə etdiyim karandaşdır. Həmçinin NYX firması. Dodaq boyası. Katris firması. Və çox-çox nadir hallarda istifadə etdiyim tonal kremim. Bunu bura ona görə doldurmuşam ki, rahat olsun. Özümlə götürsəm ya ümumiyyətlə burada saxlamağa. Bu da sizə tünd gələ bilər. Amma tam olaraq mənim rəngimdir. Tonal kremim budur. Buradan əlavə etmişəm Mizon firmasından. Və indi desəm ki, bitdikcə yeniləyəcəm, bitmir. İstifadə etmirəm. Yayda ümumiyyətlə istifadə edə bilmirəm. Nəinki tonal krem. Ümumiyyətlə də gördüklərinizin
bir çoxundan. Əslində pudra məni xilas edir. Əgər yağlı dəriniz varsa, məni başa düşəcəksiniz. Pudradan belə istifadə edə bilmirəm. Gündəlik istifadə etdiyim, bunları belə qoyum. Gündəlik istifadə etdiyim məhsullar. Qaş üçün fiksator, Elfin bu paleti, dodaq boyası, kontur, maskara və konsiler. Bunları da istifadə edirəm, amma artıq yerinə görə dəyişir. Əlavə olaraq isə 2 dənə eynəyim var. Günəş eynəyi. İkisi də qaradır. Mən qara eynəkləri daha çox sevirəm. Digər rənglərim olub, amma bilmiyorum, qaranı daha çox sevirəm. Bu 2 eynəkdir. Əgər soruşsanız ki, niyə 2 qara eynək? Çünki hicabı bağlama şəklinə görə ikisi də məndə fərqli görsənir. Yəni, bunu hicabı bağlayanda istifadə edirəm, üzümə tam oturur. Onu isə həmin o göstərdiyim hicab üçün olan plasterlarla və sancaqlarla bağlayanda, sadəcə hicabı şalı üzərimə atanda istifadə edirəm və hər ikisi də məndə tamam. Yəni, bu eynəyi hər iki şal bağlamaqla istifadə edə bilmirəm. Tamam fərqli görüntü yaranır. Buna görə də məhz 2 ədəddir. Sizinlə paylaşmaq istədiklərim bu qədər idi. Növbəti videolarda görüşərik. Sağ olun.